Selamun Aleyküm ve Rahmetullahi Teala ve Berekatuhu. Elhamdülillahi Rabbil Alemin ve lâgıbetu lil muttaqin ve salatu ve selamu ala seyyidina Muhammed ve ala alihi ve ashabihi ecma'in. Allahümme ahricna min zulumatil vehm ve akrimna bi nuril fehm ve aftah aleyna bi ma'rifetil ilmi ve sahhil ahlâgana bil hilm. وَاجْعَلْنَا مِمَّنْ يَسْتَمِعُونَ الْقَوْلَ فَيَتَّبِعُونَ أَحْسَنَهُ اللهم لا سهل إلا ما جعلته سهلا وإن شئت جعلت حزن سهلا بقدرتك يا أرحم الراحمين اللهم أرنا الحق حقا وارزقنا اتباعه وأرنا الباطل باطلا وارزقنا اجتنابه اللهم ربي اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي أما بعد. Əzizlər, hədis dərslərimizə davam edirik. Keçən dərsimizdə Tövbə babının hədislərini oxuduq və bugün orada həmin babda qalan hədislərimizi oxumağa davam edirik. Və an Əbi Musa Abdillah ibn Qeys Əl-Əşəri radiyallahu anhu anin Nəbiyyi sallallahu aleyhi və səlləm qalə İnnəllâhe teâlâ yubsitu yədəhu billeyl ليتوب مسيء النهار ويبسط يده بالنهار ليتوب مسيء الليل حتى تطلع الشمس من مغربها أو مغربها. Əbu Musa Əşəri, Allah ondan razı olsun, deyir ki, Resulullah sallallahu aleyhi və səlləm dedi ki, həqiqətən Allah-u Teala əlini uzadır ki, gecə əlini uzadır ki, gündüz günah eləyən tövbə eləsin. Və gündüz əlini uzadır ki, gecə günah eləyən tövbə eləsin. Bu, günəş batdığı yerdən doğana qədər davam eləyəcək. Hədis şərifi İmam Müslim rəvayət eləyir. Bəli, əzizlər, tövbə haqqında keçən dəfə ətraflı danışdıq bacardığımız qədər. Hədis şərifdə Allah Teala'nın qulların tövbəsini qəbul eləməsi üçün, yəni qəbul etməsini bildirən məna vardır. Və buyurur ki, Allah Teala əlini gecə uzadır ki, gündüz günah eləyən tövbəsini uzatsın, gündüz də uzadır ki, gecə günah eləyən tövbə eləsin. Allah Teala hədis şərifin şərhində buyururlar ki, Allah Teala'nın əlini uzatması qulundan tövbə gözləməsi mənasında daşıyır, kinayədir. Yəni, burada ərəb dilinin qaydalarından bəlağət mövzusunda olan kinayə deyilən bir üsuldan istifadə eləyir Resulullah sallallahu aleyhi və səlləm ki, Allah Teala qulunun tövbə etməsini istəyir, gözləyir ki, qulu tövbə etsin, o da onu bağışlasın. İkinci bir məsələ, qul gündüz günah eləyərsə, Allah Teala həmən, yəni əvvəlki hədislərdə də oxuduq biz bunu, yəni günah eləyən bir qulun günahına qarşılıq həmən cəza verilməz, nə də onun günahı yazılmaz dedik. Allah gözləyir, mələklərə əmr edir ki, hələ qulumun günahını yazmayın, bəlkə tövbə elədi. Bu barədə ətraflı söhbət eləmişdik. Sadəcə bu hədisdə bir məsələyə toxunmaq istəyirəm, qısaca olaraq. Hədisdə Allah Teala'nın yəd, əl sifətindən bəhs olunur. Son zamanlarımızda və hər zaman əslinə qalsa, İslam tarixi zamanında təfsir alimləri, şərh alimləri bu kimi məsələlərdə müxtəlif fikirlər söyləyiblər. Təbii, mövzumuz tövbə olduğuna görə məsələyə geniş, yəni baş vurmadan qısa bir şəkildə toxunub keçəcək inşallah. Allahın sifətləri, vəsifləri təvil olunurmu, olunmazmı? Yəni, yozulurmu, izah olunurmu, olunmazmı? Və burada əsas iki fikir vardır ki, birinci fikir Allahın vəsifləri, sifətləri təvil olunmaz deyənlər, İkinci, Allahın vəsiflərini və sifətlərini təvil etmək olar deyənlər. Və məsələ burasındadır ki,
həqiqətən də İslamın ilk dönəmlərində, İslamın ilk əsrlərində nə cəmiyyətdə elə bir ehtiyac yox idi, nə də üləma bu kimi mövzulara baş vurmazdılar. Amma zaman-zaman bu problemlər, İslam dünyası genişləndi, mövzular genişləndi, müxtəlif insanlarla, müxtəlif cəmiyyətlərlə, müxtəlif mədəniyyətlərlə qarşılaşdılar və yaxud onlardan İslamı qəbul edənlər oldu. Artıq Allahın vəsfləri sələf dediyimiz 3 əsrin düşüncə tərzi səviyyəsində izah olunmaz oldu. Ona görə məcbur olaraq sonraki alimlər təvil dediyimiz, yozum dediyimiz üsula əl atdılar. Sadəcə bir misal çəkəcəm və onunla da mövzumuzu qapadaq. Yəni, təvil etməyin caiz olduğuna bir misal. Nədir bu? Səhabənin dövründə və yaxud tabiinin dövründə və yaxud tabiinin dövründə bir insan gedib sən o insana fəlsəfədən və yaxud bu kimi elmlərdən və yaxud Yunan fəlsəfəsindən və yaxud Hind fəlsəfəsindən danışsan, səhabə ümumiyyətlə onu anlamayacaqdır. Niyə? Çünki nə sahabənin, nə tabiinin şuurunda, təfəkküründə elə bir şeylər yox idi. Necə ki, 100 il bundan əvvəlki bir insanın şuurunda telefon yox idi, yəni bir belə alətdir, cibimizdə gəzdiririk, dünyanın hər yerindən danışırıq. Amma 100 il bundan əvvəlki insanın şuurunda o telefon yox idi. Və o insanın şuurunda o telefon yoxdursa, o insanın o telefon haqqında məlumatı yoxdursa, o insanın o telefon haqqında sualı da olmayacaqdır. Amma bugün əlimizdə telefon var və bizim artıq beynimizdə telefon haqqında yetərincə sual var. Bəli. İkinci bir məsələ, yəni insanların təfəkkür tərzi. Bugün insanları məcbur eləmək olmaz ki, sən 100 il bundan əvvəlki insan kimi düşün. Ola bilməz. Bir insan, müasir insan, bugünkü insan 100 il bundan əvvəlki insan kimi düşünə bilməz. Bu mümkün deyil sadəcə. 100 il bundan əvvəlki insanın təfəkküründə vəl var idi. Oraq var idi. Gəl bugün insanlardan soruşaq, yəni bu gənc nəsildən, yaşı 30-un üstündə olanları deyirəm ha. Yəni 30 yaşdan bu tərəfə biz soruşaq görək, neçə insanın təfəkküründə vəl anlayışı var. Heç bilirmi o vəl nədir? Yox. Əgər o insanın təfəkküründə o vəl məfhumu yoxdursa, ona gəlib o vəldən danışmağın adı nədir? Yəni, hər bir dövrün özünün insanların təfəkkür forması var və hər dövrün təfəkkürü o dövr üçün keçərlidir. Və bugün qayıdıb sələf təfəkkürü, sələf düşüncəsini bizdən tələb eləmək, bizim təfəkkürümüzü aparıb 18-ci əsrin demirəm, 19-cu əsrin demirəm, aparıb hicrətin 1-ci əsrin təfəkkürünə salmaq deməkdir. Mümkün deyil, bu ola bilməz. Və demək, hər dövrün insanının özünün təfəkkür tərzi var. Bugün biz imanın, Allahın möcüzələrini, Qur'anın, İslamın haqq həqiqət olmasını müəyyən bir şeylərlə izah edirik. Bir misal. Məsəl üçün, deyirik ki, ruh elə bir şeydir ki, görünməz, bilinməz, amma yuxuda gedir kimlənsə görüşür. Bunu başa salmaqdan ötürü nə deyirik? Deyirik, bax, telefonun dalğası var. Telefonla burada oturmuşsan, zəng gelirsən, gedir Amerikadakı insanla danışırsan. Nə getdi ora? Deyir ki, bu dalğa getdi. Ruh da, bax, ruh da elə bir şeydir. Görünməz, hiss olunmaz, amma biz yatan zaman yuxu ruh bədəndən ayrılar, gedər, orada görüşər. Bəs insan nə üçün ölmür? Gözəl. Ruh candan çıxdı, amma insan ölmür. Telefondan dalğa çıxır. Telefon niyə sönmür? Telefon işləyir, işləməkdə davam edir. Telefon işləyir, işləməkdə davam edir. Amma nədir? Dalğa gedibdir. Amma telefon işləyir, pozulmayıb. Telefonu sındırdıq. Nə o dalğa işləmir artıq, nə də telefon işləmir. Telefon öldü.
Yəni, bunu insanın ruhunla, insanın cəsədi arasındakı oxşarlığı bu şəkildə bir telefon təfəkkürü olan insana izah edirsən, barmağını dişləyir adam, doğrudan da belədir. Və yaxud, bugün axirətin halını, cənnəti, cəhənnəmi insanlara izah eləmək üçün deyirik ki, biz onları görə bilmərik, mələkləri görə bilmərik. Niyə görə bilmirik? Əgər mələklər, cinlər o bir məxluqdursa, gərək biz onu görək, izah edirik. Bir insanın görməsi üçün gözün müəyyən, yəni dalğaları müəyyən məsafəni görməsi var. Göz normal qaydada 25 kilometrdən o tərəfi görmür. Və müəyyən ölçüləri 1 millinin altında olan kiçicik bir şeyləri də göz görə bilmir. Yəni gözün görmə ölçüsü var. Gözəl. Amma mikroskopla baxırsan ki, altında nələr var? Alətdən istifadə elədik. Və yaxud durbinlə baxırıq, 100 kilometr o tərəfi görürük. Teleskopla ulduzlara baxırıq, 1000 kilometrlərlə məsafəni yaxınlaşdırır. Demək, axirətdə də biz o cənnəti, cəhənnəmi, mələkləri görmək üçün gözümüzün formatı dəyişməlidir. Göz dəyişəcək. Gözün dəyişməsini, formatını nə ilə izah edirik? Teleskopla, mikroskopla. İndi gəl bu fikri, bu təfəkkürü apar, 100 il bundan əvvəlki insana izah elə. Bir şey başa düşəcəkmi? Əbədən. Və yaxud 100 il bundan sonraki bir insanın tapacağı alətlər olacaq. Biz bilmirik nə tapacaqlar. Bugün biz onu insanlara deyə bilərikmi? Mümkün deyil. Bəli, əzizlər, sonraki üləma, İmam Maturidi, İmam Əşəri və digər bu kimi üləmanın təvilə getməsinin səbəbi dövr insanlarının təfəkküründə olan düşüncənin tələb elədiyi çərçivədə onlara məsələni izah eləmək idi məqsəd. Ona görə o alimlər təvilə getdi və ona görə təvil qapısı açıldı və insanlar, alimlər bunun caiz olduğunu söylədilər. Bugün qayıdıb təvil olmaz, lazım deyil, geri səhabə təfəkkürünə qayıdacaq demək, səhabə kimi düşünməyi tələb eləməkdir. Bu da mümkün deyil. Səhabənin təvil yozum, izah. Səhabənin təfəkküründə dəvə var idi. Səhabənin təfəkküründə çarıq var idi. Səhabənin təfəkküründə əba var idi, filan var idi. Səhabənin təfəkküründə çıraq var idi, qara çıraq, yağ, zeytun çırağı. Hansısa birinci, gedə soruşaq insanlardan, zeytun çırağı necə olurdu? Çıraq nə idi? Nə şəkildə olurdu? Multikdə gördüyü elə şeylər düşünəcəksən. Bəli, əzizlər, yəni bu təfəkkür tərzini bu əsrdən o əsrə daşıyıb insanları çaşdırmaq olmaz. Hər əsrin özünün təfəkkür tərzi var və o təfəkkür tərzinə görə də insanlara Allahın elmi, Quran izah olunur və deyilir. Bugün açırıq Quranı. Quranda elmi yeniliklər nə çoxdur. Dənizin dənizə qarışmaması, ulduzlar haqqında, nə bilim nə haqqında, danışırıq insanın rüşeymi haqqında, insanın yaranması haqqında. Ağız dolusu ağzımız köpüklənə danışırıq. Səhabə deyirdimi ki, insanın nütfəsi düşür ora, mikrobusda görürük, o zəliyə bənzir filan. Səhabədən elə bir söz gəlibdir bizə. Ki, səhabə desin ki, insan nə inirdi, nə inəmirdi. Yox, niyə? Çünki təfəkküründə yox idi. Onda gərək biz bugün insanın yaradılma prosesini bugünkü elmin inkişafı səviyyəsində, bugünkü elmin verdiyi vasitələrlə, bugünkü elmin yardımıyla izah eləməyək gərək onda biz. Onda gərək biz sadəcə də ki, Rəsulullah hədisdə dedi ki, 4 ay nütfə olur, 4 ay qan laxtası olur, 4 ay ət parçası olur, ondan sonra nə bilim 120 günündə ruh verilir falan. Onunla izah eləyək dayanaq. Ondan sonra artıq bugünkü elmin əlimizə verdiyi nailiyyətlərdən istifadə eləməyək gərək. Niyə? Çünki səhabənin təfəkküründə bu yox idi. Bidətdir. Kim deyir bunu? Heç kəs bunu demir. Hamımız gözəl, geniş bir şəkildə istifadə edirik. Çıxardırıq, qoyuruq, mikroskopu qoyuruq, o birisini qoyuruq ki, bax, budur. Rəsullahın dediyi bugün elmlə gözümüzün qabağındadır. Bəli, əzizlər, o dövrdə təvil də bugünkü mikroskopun və yaxud digər elmi nailiyyətlərin o dövr üçün nə idi? Nümunəsi idi. Növbəti hədisimizdə An Əbi Hureyrətə radiyallahu anhu qalə قال رسول الله صلى الله عليه وسلم من تاب قبل أن تطلع الشمس من مغربها تاب الله عليه. Əbu Hüreyrə, Allah ondan razı olsun, deyir ki, Rasulullah sallallahu aleyhi və səlləm dedi ki,
kim günəş məğribdən doğmazdan əvvəl tövbə eləyərsə, Allah onun tövbəsini qəbul eləyər. Nə deməkdir, əzizlər bu? Yəni, günəş batacağı yerdən doğana qədər tövbə qapısı açıqdır. Amma bir insan öldü, günəşin məğribdən batdığını görmədi. Bunun tövbəsi necə oldu? Bax, burada üləmamız belə bir izahat verir. Növbəti hədisi oxuyuruq və həmin izahatı həmin hədisdən tapırıq. وعن أبي عبد الرحمن عبد الله بن عمر بن الخطاب رضي الله عنهما أن النبي صلى الله عليه وسلم قال إن الله عز وجل يقبل توبة العبد ما لم يغرغر رواه الترمذي وقال حديث حسن. Abdullah ibn Ömər, Allah ondan razı olsun, rəvayət eləyir. Deyir ki, Resulullah sallallahu aleyhi və səlləm dedi ki, qulun nəfəsi boğazında xırıldayana qədər, yəni orada xırıldamadıqca Allah onun tövbəsini qəbul edir. Elə ki, nəfəs burada xırıldadı, qulun tövbəsi bağlandı. Əvvəlki hədisindən bu hədisi necə yığırıq bir yerə? Birində Allah Teala buyurur, Allah Resulü buyurur ki, günəş məğribdən doğana qədər tövbə qapısı açıqdır. İkincidə də Resulullah yenə buyurur ki, qul boğazında nəfəsi xırıldayana qədər tövbə eləyə bilər. Bəli, əzizlər, birinci hədis ümumidir, ikinci hədis xüsusidir. Yəni, qiyamət qopana qədər iman qapısı açıqdır. Tövbə burada odur. Yəni, şirkdən tövbə. Qiyamət qopması da birinci əlaməti nədir? Günəşin batdığı yerdən doğması. Günəş batdığı yerdən doğana qədər hər bir insanın, iman eləməyəndən söhbət edir, təbii, iman eləmək şansı vardır. İman eləməyə nədir? Qapısı açıqdır. Artıq kimsə 100 ildən sonra, 1000 il sonra artıq sən iman eləyə biləməzsən, deyə bilməz heç kəsə. Günəş məğribdən doğana qədər, yəni qiyamət qopana qədər iman qapısı açıqdır. Bu ümumidir. Bir də fərdin özünə aid olan var, şəxsin özünə aid olan var. Təbii, bir insan qiyamətə qədər yaşaya bilməz. İnsan yaşayır 100 il, 5 il, 50 il, 60 il, ölür bir gün. Bu insanın da tövbəsi və imanı həmçinin. İman etməsi nədir? Nəfəs burada xırıldayana qədərdir. Elə ki, insanın nəfəsi burada xırıldadı, artıq o tövbə də eləsə, tövbəsi qəbul olunur, iman da eləsə, imanı qəbul olunur. Niyə? Səbəb? Dedik, səbəb artıq bayaq xatırlatdığımız kimi gözün format dəyişdi. Artıq o, axirət aləmini görür. Nəfəsi boğazında xırıldamağa çatan insan artıq iki aləm arasındadır. Nə bu aləmdən qopmayıb, nə də o aləmə hələ tam keçməyib. Sanki çatır, gedəcəyi yerə, bir şəhərə çatır, şəhəri görür, amma şəhərdə deyil. Şəhərdə deyil, amma şəhəri görür. Bəli, axirət həyatı insanın nəfəs burada xırıldayırmı, o şəkildə görünür. Amma hələ axirətdə deyildir. Elə ki, nəfəs çıxdı, axirətə çatdı. Ona görə də tövbə qapısı fərd üçün nəfəs xırıldayanda dayanır. Ondan sonra tövbə yoxdur. Niyə? Hikməti nədir? Hikməti odur ki, imtahan qapısı nə oldu? Qapandı. Artıq imtahan yoxdur. Niyə? Artıq mələyi də görür, cənnəti də görür, cəhənnəmi də görür. Artıq nə imtahan olacaq? Bir insan imtahan qiymətini biləndən sonra onun oxumasının faydası varmı təzdəndən? İmtahanı verə bilmədi, imtahandan kəsildi. Niyə? Qiymətini gördü. Həll elədiyi məsələləri gördü, səhifini gördü, düzünü gördü. İndi bundan sonra gedib oxuyub təzdən çalışmağın, o keçmiş imtahana faydası varmı? Əbədən. Bəli, qulun da imtahanı onun gözünün açılıb axirəti görməsindəndir. Axirəti gördümü, axirət əlamətlərini gördümü, artıq onun nə tövbəsinin, nə imanının faydası olmaz. وعن زر بن حبيش قال أتيت صفان بن عصال رضي الله عنه أسأله عن المسح على الخفين. Zirr ibn Hubeyş, əziz cəmaatımız, tabiinnəndir, elm sahibidir. Əvvəl səhrada yaşayan bir bədəvi idi və sonra gəldi Mədinədə məskunlaşdı və
artıq elm axtarmağa, yəni elm öyrənməyə başladı. Və bu deyir ki, Safvan İbn Assal, o da Rəsulullahın səhabələrindəndir. Yəni tərcümeyi halları haqqında geniş məlumat verilməz. Gəlib Safvan İbn Assaldan deyir, soruşuram. Nəyi soruşuram? Məstlər üzərinə məsh etməyi, xuf deyilir ərəb dilində, çəkmə. Yəni məslər üzərinə məst etməyin hökmünü soruşmaq üçün hara gəlib? Safvan İbn Assalın yanına. Fəqalə mə cəə bikə ya zirru. Və Safvan İbn Assal soruşur ki, ey zir, niyə gəlmirsən? Nə üçün gəldin? Fəqultu, dedim, ibtiğaəl ilmi. Elm axtarmaq, elm tələb etmək üçün gəlmişəm. Hələ nə məqsədə gəldiyini hələ demir səhabiyə. Özü rəvayət eləyəndə də dedi, nə üçün getdiyini deyib. Amma hələ səhabiyə nə üçün gəldiyini demir. Deyir ki, elm tələb eləmək üçün, elm öyrənmək üçün gəlmişəm. Səhradan Mədiniyə gəlib. Fəqalə, Safvan İbn Assal dedi, İnnəl mələikətə lətədə'u əcnihətəhə li talibil ilmi rıdən bimə yatlub. Safvan İbn Assal dedi ki, mələklər elm tələb eləmək üçün, elm öyrənmək üçün yola çıxan insanın ayaqları altına qənətlərini döşəyər. Onların istədikləri şeydən razı qaldıqlarına görə. Fəqultu, zir deyir, İnnəhu qad haqqə fi sadril məsu aləl xuffeyn bə'dəl qait vəl boğul. Artıq zir məqsədini açıqlayır. Deyir ki, mənim içərimdə, qəlbimdə bir narahatçılıq var. Ayaq yoluna gedib, böyük və kiçik dəstəmaz pozandan sonra məslər üzərinə məsh etməyin caiz olması barəsində qəlbimdə sıxıntı var. Nəsə mən buna rahatlaşa bilmirəm. Və kuntə imrəən min əshabin nəbi sallallahu aleyhi və səlləm fəci'tu əsəlukə. Sən də Rasulullah aleyhissalatu və sələmin səhabəsindən bir nəfərsən. Gəlmişəm səndən soruşuram. Həl səmi'təhu yəzkuru fi zəlikə şeyən? Rasulullah aleyhissalatu və sələmdən bu barədə bir şey dediyini eşitdinmi? Qalə. Safvan deyir. Nəam. Kənə yəmuruna izə kunnə səfərən əv musafirin ən lə nənzəğə xifəfənə thələthətə əyyəmin və ləyəlihinnə illə min cənəbəh. Safvan deyir ki, bəli, Rəsulullah kənə yəmuruna, Rəsulullah bizə əmr edərdi. Biz səfərdə olduğumuz zaman, ravi ikinci bir ifadə dəşlərir və yaxud müsafir olduğumuz zaman. Ən lə nənzəğ, yəni Rəsulullah biz səfərdə olduğumuz zaman 3 gecə gündüz, yəni 3 sutqa məslərimizi ayağımızdan çıxarmamağı bizə əmr eləyirdi. İllə min cənəbə. Əgər bir insan yatar, şeytani olar, ihtilam olardısa, bu zaman Rəsulullah ona çıxartmağı əmr eləyirdi. Ondan başqa heç bir səbəbə görə məslərimizi ayağımızdan çıxartmamağı bizə əmr eləyirdi. Hər hansı bir səbəbə görə çıxartmazdıq. Sadəcə bir səbəbə görə. Bir insan yatar, ihtilam olardısa. Lakin min qaitin və boulin və noum. Bəli. Yatardıqsa, ayaq yoluna gedərdiksə və yaxud bövl eləyərdiksə, kiçik ayaq yolu nədir? Məslərimizi çıxarmazdıq. Fəqultu, zir deyir, dedim. Həl səmi'təhu yəzkuru fil həva şeyən? Bəs istək haqqında, bir insanın qəlbindəki o istək haqqında, sevgi haqqında bir şey eşitdinmi Rəsulullah sallallahu aleyhi və səlləmdən? Deyir, zir soruşur. Qalə, nəam. Safvan cavab verir, bəli, eşitdim. Kunnə mə'ə Rəsulullah sallallahu aleyhi və səlləm fi səfərin. Fəbeynə nəhnu indəhu iz nədəhu ə'rabiyyü bi savtin ləhu cəhur əv cəhvəri. Deyir, bəli, deyir, eşitdim, sevgi haqqında bir şeylər eşitmişəm. Biz bir gün səfərdəydik, Rəsulullah sallallahu aleyhi və səlləmlə birlikdə bir nəfər bədəvi, yəni səhrada yaşayan bir ərəb cır və yüksək səslə dedi. Ya Rəsulallah, ya Muhammed, ey Məhəmməd. Fəəcəbəhu Rəsulullah sallallahu aleyhi və səlləm nəhvən min savti, hə umu. Yəni, səhabə deyir ki, Safvan İbn Assal deyir ki, bəli, mən Rəsulullahın sevgi haqqında
bir sözünü eşitdim. Biz səfərdəydik. Bir nəfər cır bir səslə, yüksək və cır bir səslə dedi ki, ya Məhəmməd əleyhissalatu vesselam. Və Rasulullah da onun səsinə bənzər bir səslə, yəni yüksək bir səslə dedi ki, al gəldi. Al gəldi, yəni eşidirəm, cavab verirəm. Nə istəyirsən? Yəni bizdə də var elə bir maraqlı cavablar, bizim dilimizdə də həmçinin var. Nə? Fəqultu ləhu, yəni Rasulullah, bəli, al gəldi, eşidirəm deyəndən sonra, fəqultu ləhu, yəni Safvan deyir ki, mən o bədəviyə dedim, veyhəq, iğdid min savtikə, vay gününə, səsini qıs biraz. Fəinnəkə indən nəbiyyi sallallahu aleyhi və səlləm, çünki sən Rəsulullahın yanındasan, Peyğəmbərin huzurundasan. Və qad nuhitə an həzə, və sən Rəsulullahın yanında səsini yüksəltmək sənə qadağan olunub, yəni hamıya. Fəqalə, vallahi lə əğdud. Bədəvi dedi ki, vallahi qısmaram səsimi. Qaləl ə'rabi, əl-mər'u yuhibbu əl-qavmə və ləmmə yəlhiqu bihim. Və bundan sonra həmin bədəvi soruşur Rasulullah aleyhissalatu vesselam'la. Ki bir adam bir insanı, bir qövmü sevər, onlara bir sevgisi olar. O onlara qovuşarmı? Qalən nəbiyyü sallallahu aleyhi və səlləm, əl-mər'u mə'ə mən əhəbbə yevməl qiyamə. Rasulullah da cavab verdi. Əl-mər'u mə'ə mən əhəbbə yevməl qiyamə. Ki qiyamət günü sevdiklərinlə bir yerdədir. فَمَا زَالَ يُحَدِّثُنَا حَتَّى ذَكَرَ بَابًا مِنْ مَغْرِبِ الْمَسِيرَةُ عَرْضِهِ أَوْ يَسِيرُ الرَّاكِبُ فِي عَرْضِهِ 40 أَوْ 70 عَامًا. Rasulullah aleyhissalatu vesselam, bəli, qul qiyamət günü sevdiklərinlə bir yerdədir deyəndən sonra başladı deyir, bizə söhbət elədi. Və ondan sonra bizə deyir, bir qapıdan danışdı. Qapının eni, bir minək, yəni atlının, bir süvarinin 40 və yaxud 70 il gedəcəyi məsafə uzunluğundadır. Əgər təxminən hesablasaq ki, bir at saatda təxminən aşağı sürətlə desək, bir saat 15 kilometr yol qət eləsə, 10 kilometr yol qət eləsə, saatda. Orta hesabla gündə 10 saat yol getsə, 100 kilometr. 10 saat yol getsə, saatda. Gündə 100 kilometr yol qət eləsə, 50 kilometr qət eləsə, bir günə 50 kilometr bir yaxşı at yol qət eləsə, gündə 50 kilometr, onu vur 350-yə, daha doğrusu 355-ə, hicri ilindən hesablasaq. 355-ə, onu da vur 30-a, gör nə qədər eləyir. Belə bir qapıdan deyir, bizə danışdı Rasulullah. Qalə, Sufyan Əhədurva və hədisi rəvayət eləyənlərdən biri deyir ki, Qıbələ Şam və bu qapı da Şam tərəfindədir. Yəni o Sufyan ibn Uyeynədir, hədisin ravilərindəndir, böyük müştəhid alimlərdəndir, hədis alimlərindəndir. O deyir ki, həmin qapı Şam tərəflərdədir. Xalaqahullahu Teala yevmə xalaqas semavati vel ard meftuhan lit-tövbəti. Allah yeri göy yaradanda həmin qapını tövbə üçün yaratdı. Hədisin burada zikr olunmasının səbəbi burada əzizlər. Allah o qapını yeri göy yaradanda tövbə üçün yaratdı. La yuğlaqu hatta tatla'a-ş-şemsu minhu. Günəş o qapıdan doğmadıqca nədir? O qapı bağlanmayacaq. Bəli əzizlər. Mədinə-i Münəvvəriyə görə Suriya hardadır? Qərbdə, gün batandadır. Yəni gün batanda Allahın tövbə qapısı dediyimiz o qapı günəşin gün batan tərəfdən doğmasına qədər nədir? Açıq qalacaq deyir bu hədisi şərifimizdə. Bəli, hədisdə müəyyən məsələlərə toxunduq və orada zir tabiin səhabədən elm öyrənmək gəlir, məstlər üzərinə məs etmək və yaxud məslər üzərinə məs etmək. Bəli, əzizlər, İslam şəriətində məslər üzərinə, xuf üzərinə məs etmək caizdir. Müsafir üçün 3 gün, 3 gecə, müsafir olmayan, muqim üçün 1 sutka, 24 saat.
Təbii, bunu biz dəstəmaz babında dəfələrlə demişik, izah eləmişik və dəstəmazı oxuyanda orada da izah elədik. Xatırlatmaqda fayda vardır. Olur. Yəni, müqim olan, evində olan, heç yana səfərə zada getməyib, bir sutka ayağına məs geyib, onun üzərinə məs eləyə bilər. Corab, elə oraya gələcəm. Bəli, dörd məzhəbə görə bugünkü corabların üzərinə məs etmək caiz deyildir. Dörd məzhəbə görə bugünkü corabların üzərinə məs etmək caiz deyildir. Davam edirik. An Əbi Sa'd ibn Malik ibn Sinan el-Xudri radiyallahu anhu ənnən nəbiyyə sallallahu aleyhi və səlləmə qalə. Əbu Sa'id el-Xudri deyir ki, Resulullah sallallahu aleyhi və səlləm dedi. Kənə fi mən kənə qabləkum rəculun qatələ 99 nəfsən. Əbu Sa'id el-Xudri, Allah ondan razı olsun, əzizlər, o deyir ki, Resulullah sallallahu aleyhi və səlləm buyurdu ki, sizdən əvvəlki qövmlərdə bir nəfər var idi, 99 adam öldürmüşdü. Fəsəələ an ə'ləmi əhlil ard fədullə alə rahibin. Həmin o qatil adam, 99 adamı öldürmüş şəxs, o dövr üçün dünyadakı ən elmli insanın haqqında araşdırmaya başladı və ondan bundan soruşur ki, ən ağıllı, ən elmli insan kimdir bu saat? Və fədullə alə rahibin və ona bir rahibi işarə verdilər. Dedilər ki, məsələn, filan yerdə bir rahib var, ən elmli insan odur. Fəətəhu və onun yanına gəldi. Fəqalə İnnəhu qətələ 99 nəfsən fəhəl ləhu min tövbə. Və həmin adama deyir ki, mən 99 adam öldürmüşəm. 99 adam öldürmüşəm. Mənə tövbə varmı? Tövbə eləyə bilərəmmi? Hadisə bizdən əvvəlki ümmətlər, yəni yəhudilər və xristiyanların məsələsidir, mühtərəmlər. Rahib dediyinə görə buradan başa düşülən odur ki, Həzrəti İsa'nın, bəli, nəsranilərin rahiblərindən biridir. Çünki Yəhudi dinində rahiblik yoxdur, ruhbaniyyət yoxdur onlarda. Qalə, rahib cavab verir. Lə, rahib qısa bir cavab verir. Yox, sənə tövbə yoxdur. Fəqatələhu fəqəmulə bihi miətən. Onu da öldürdü, 100'ü tamamladı. Thumma səələ an ə'ləmi əhlil ardi. Ondan sonra yenə başladı axtarmağa, soruşur ki, dünyada ən elmli insan kimdir? Fədullə alə rəculin alimin. Və bir alim, elmli bir nəfərə işarə verdilər ki, hə, filan yerdə bir elmli, artıq bu rahib deyil. Ona işarə edir, get, o bilər. Fəqalə, gəldi həmin adamın yanına və dedi, İnnəhu qətələ miətə nəfsin fəhəlləhu min tövbə. Və həmin adam yanına gəldi və dedi ki, 100 adam öldürmüşəm, mənim tövbə etməyimə fürsət varmı? Fəqalə, nəam. Dedi ki, bəli, var. Və mən yəhulu beynəhu və beynət tövbə. Səninlə tövbənin arasını nə kəsə bilər? İntaliq ilə ardin kəzə və kəzə. Filan yerə get. Fə innə bihə unəsən yə'budunallaha təalə. Fə'budullaha mə'ahum. Həmin yerdə Allaha ibadət eləyən insanlar var. Onlara qoşul, onlarla ibadət elə. Və lə tərcə ilə ardikə. Və yaşadığın yerə qayıtma. Yəni, o insanlarla o ölkədə yaşa, onlarla Allaha ibadət elə, öz ölkənə, öz vətəninə qayıtma. Fə innəhə ardu su'in. Çünki yaşadığın ölkə pis ölkədir, yaxşı yer deyildir. Fəntələqə həttə izə nəsəfət tariq ətəhum mut. Niyyətinlə çıxdı, həmin ölkə gedir, o Allaha ibadət edən insanların ölkəsinə gedir, yolun yarısına çatanda əcəl çatdı, ölüm çatdı. Fəxtəsəmət fihi mələikətur rəhmə və mələikətul əzəb. İndi bunun üstündə rəhmət mələklərinlə əzab mələkləri mübahisə eləyirlər. Fəqalə mələikətur rəhmə, rəhmət mələkləri deyir, Cəə taibən muqbilən bi qalbihi ilallah. Tövbə eləyərək, qəlbindən, o niyyətindən, Allaha tövbə etmək niyyətindən
gəlibdir bu adam. Fəqalə mələikətul əzəb. Əzab mələkləri dedilər. İnnəhu ləm yətub və ləm yəməl xeyr qat. O hələ ömründə bir dənə də olsun yaxşı bir əməl eləməyibdir. Fəətəhum mələkun fi surəti Ədəmi. İndi bunlar mübahisə eləyir. Niyə mübahisə eləyir? Rəhmət mələyi deyir ki, mən canını alacam. Əzab mələyi deyir ki, mən canını alacam. Yəni, biri rəhmətlə yumşaq şəkildə, gözəl bir şəkildə ruhunu təslim edəcək, o birisi də əzab verə-verə təslim alacaq ruhunu. Mübahisə eləyir, kim alacaq? Rəhmət mələyi deyir ki, adam tövbə eləyib, tamam, bu yəni tövbə eləməyə gedir, bunun günahı yoxdur artıq. Əzab mələyi də deyir, yox, xeyir deyə bir əməl yox deməlində. Gözəl. Bu zaman bir mələk gəldi. Bəli, insan şəklində. Fəcəaluhu beynəhum. Onu öz aralarında hakim, yəni qərar verici təyin elədi. Sən hökm ver görək, nə edirsən? Qalə, qisu mə beynəl ardeyn fəilə eyyətuhumə kənə ədnə fəhuvə ləhu. Və həmin adam dedi ki, yəni adam şəklində, insan şəklində gələn mələk dedi ki, ölkələr arasını ölçün. Gəldiyi ölkə, bir də getdiyi ölkə. Hansına yaxındır, o ölkənin əhlindəndir. Fəqasu fəvəcəduhu ədnə ilə ardilləti əradə. Ölüşdülər və getdiyi o ibadət əhli olan ölkəyə yaxın tapdılar. Fəqabədəhu mələikətur rəhmə və rəhmət mələyi ruhunu aldı. Bəli, əzizlər, digər bir rəvayətdə İmam Buxarinin, Müslimin rəvayətində hədis belə tamamlanır. Müttəfəqun aleyhdə hədis, İmam Buxari və Müslim rəvayət edib. Fəkənə ilə qaryəti salihəti əqrab bi şibrin fəcu'lə min əhlihə. O salih, yaxşı ölküyə bircə qarış o birisindən yaxın idi, deyir. Bircə qarış. Və fi rivayəti yenə Buxaridə fəəvhəllahu teala ilə həzid ən təbəədi və ilə həzi ən təqarrabi. Fəqalə qisu mə beynəhmə fəvəcəduhu ilə həzəl əqrəb bi şibrin fəğafərə ləhu və fi rivayətin fənə bi sadrihi nəhvəhə. Digər bir rəvayətdə də Allah Azimüşşan o salih qövm, yəni salih insanların olduğu yerə əmr elədi ki, yaxına gəl. O birisi yerə də əmr elədi ki, uzaqlaş. Və bu da sinəsinlə o salih yerə tərəf yönəlib elə qalmışdı, deyir. Ona görə Allah Taala bu qulu əff etdi, bağışladı. Bəli, əzizlər, bax, Allahın rəhmətinin böyüklüyü və tövbə qapısının daima açıq olması. Təəssüflər olsun, zaman-zaman biz insanlardan eşidirik. Eşitdiyimiz də nədir? Hə, sən siqaret çəkirsən, günah işləyirsən, aman namaz qılma. Niyə? Çünki birdən namazı buraxarsan, onda daha böyük günaha batarsan. Və yaxud sən pis əməlləri buraxa bilmirsən, pis əməllərlə namaz qılmaq o daha günahdır. Əzizim, bunlar hamısı yersiz, əsassız nədir? İddialar, sözlərdir. İnsanları ibadətdən, taətdən uzaqlaşdırmaq üçün olan şeylərdir. Tövbə qapısı daima açıqdır. Tövbə qapısı dedik, qulun nəfəsi boğazına çatana qədər qul tövbə eləyə bilər. Və onun bağışlanması da heç bir maniyəsi yoxdur. Yetər ki, qul, dərsimizin əvvəlində keçən dərslərdə xatırlatdıq, yetər ki, qul tövbənin şərtinə riayət eləsin, səmimi olsun, məlum günahı tərk eləsin və ona qayıtmamağa çalışsın. Qutardı. Bundan sonra qulun tövbəsi qəbul olunur. Bundan sonra möhtərəmlər, növbəti hədisimiz də tövbə babındadır və inşallah ki, onu da çatdırıb oxuya biləcəyik. Hədis çox uzun hədisdir. İnşallah bacardığımız qədər çalışarıq ki, çatdıraq. Hədisimiz An Abdullah İbni Kəb İbni Malik. Kəb İbni Malik haqqın özü rəvayət edir bunu. Kəb İbni Malikin rəvayətidir özü haqqında. Hədisi oxuyub tərcümə eləməzdən azacıq məlumat vermək istəyirəm möhtərəmlər. Hədisin baş verməsi hadisəsi haqqında. Resulullah sallallahu aleyhi və səlləm hicrətin 9-cu ilində Məkkə fəth olandan sonra
Mədiniyə gəldi, yerləşdilər, təbliğsiz Mədinədə yaşayırdılar. Məkkə fəth olunandan sonra Rasulullah sallallahu əleyhi və səlləm əshabına elan elədi ki, Rumla hərbə gedirik. Yəni Bizans imperiyasında, yəni Bizanslarla döyüşəcəyik. Hicrətin 9-cu ilində. Bunun səbəbi xəbər gəlmişdi ki, Rumlular, Bizans imperiyası böyük bir ordu ilə müsəlmanların üzərinə gəlib, onları Mədinədə həlak eləmək istəyir. Belə bir xəbər gəlmişdi. Bəli, Təbuk savaşından söhbət gedir. Və Rasulullah sallallahu əleyhi və səlləm bu böyük təhlükənin qarşısını öz yuvasında almaq, onu vaxtında bərtəraf eləməkdən ötürü, zərərləşdirməkdən ötürü bu səfəri həyata keçirdi. Və buna qədər Rasulullah hər hansı bir yerə səfərə gedərdisə, gedəcəyi yeri bildirməzdi. Yəni, bir səfərə çıxacaq, heç zaman Rasulullah çıxacağı, hətta Məkkənin fəthini belə bilmirdi insanlar. Yola çıxardılar, müəyyən müddət gedəndən sonra, ondan sonra bilərdilər hara gedirlər. Bir tək Təbuk səfəridir ki, bu səfərdir ki, Rasulullah hələ səfərə çıxmazdan elan elədi ki, Rumlarla döyüşəcəyik. Rumlarla döyüşə çıxacağıq, hazırlaşın. Bu çətinlik iliydi, kasıblıq iliydi və insanlarda ruzi, yəni ərzaq azlığı var idi, bir. Bax, kiçicik bir dəstə, azacıq sayda bir insanlar, böyük bir imperiyanın çoxsaylı müsəlləh ordusunla üzbəüz gələcəkdir. 2. Çətinlikləri sayıram. Yayın istisi idi, hava çox isti idi. 3. Meyvələrin yetişmə vaxtı idi. Ərəblər meyvələrin yetişmə vaxtını öz bağlarında, onun ətrafında keçirməyi çox sevərdilər. O meyvələrin kölgəsində, xurmalıqlarda istirahət eləməyi, o mövsümdə heç yana getməməyi çox sevərdilər. 4. Yəni, bütün bu çətinliklərin yanında Rasulullah sallallahu aleyhi və səlləm elan elədi. Rumlarla hərbə gedəcək, hazırlaşın. Çox uzaq bir səfər idi, bəli. Çətin səfər idi. Yəni, bax, çətinliklərini, müəyyənlərini xatırlatdıq. Və həmin səfərdə dediyimiz kimi səhabələr özləri hazırlıq görürdülər. Təbuk səfəridir ki, Həzrət Osman Təbuk səfərinə heç bir səhabənin vermədiyi miqdarda dəstək verdi. Minək, onun yeməyi, onun əsbabı, onun yəhəri, nə bilim, nəyi, silah falan. Həzrət Osman o Təbuk səfərinə digər səhabələrin heç birinin vermədiyi bir miqdarda yardım elədi qoşuna. Orada Rasulullah sallallahu əleyhi və səlləm buyurdu ki, Osman bundan sonra nə eləsə Osmana bağışlandı. Həzrət Əbubəkir olan əmlakını verdi. Həzrət Əbubəkir olan əmlakını verdi, amma Həzrət Osmanın əmlakına çatmırdı. Yəni Həzrət Osmanın əmlakı, Həzrət Osman çox var idi. Həzrət Əbubəkir əmlakının hamısını verdi. Həzrət Ömər əmlakının yarısını verdi. Məşhur hadisədir. Ömər nəyi gətirdin? Ya Rəsulallah, əmlakımın yarısını. Əbubəkir sən, ya Rəsulallah, əmlakımın hamısını. Bəs ailənə Allah və Rəsulunu tərk etdi. Bəli, bu hərbə bu şəkildə hazırlaşdılar. Hərbə çıxmazdan əvvəl Rəsulullah sallallahu aleyhi və səlləm Mədinədə Həzrət Əlini özünün yerində vali buraxdı. Baxın, əzizlər. Çox önəmli bir nöqtədir. Rəsulullah Mədinədə Həzrət Əlini vali olaraq buraxdı. Bugün dillərdə belə bir söhbət gəzir. Rəsulullah Həzrət Əliyə dedi ki, Əmə tərdə ən təkunə bimənzilətə Harun minəl Musə. Sən mənim nəzərimdə, yəni mənlə müqayisədə Harunun Musaya nisbətində, Harunun Musaya, Musa aleyhissalama, hər ki Allahum aleyhissalam, hər ki Allahın salamı olsun, onun müqayisəsində olmağı istəmirsənmi? Bax, bu dəlildir ki, Rəsulullah Həzrət Əlini özündən sonra xəlifə təyin eləmişdi, canişin təyin eləmişdi, deyilir. Görək, məsələ nədir?
Bəli, həqiqətən də Həzrəti Əlini Rəsulullah özündən sonra Mədiniyə vali təyin elədi. Amma indi deyəcəyim şeydən heç kəs söhbət açmaz. Nə idi? Bilindi ki, hamı gedəcək və bilindi ki, Həzrəti Əli Mədinədə qalacaq, Həzrəti Əli getməyəcək. Bu dəfə münafiqlər, İslamı sevməyənlər, qəlbində xəstəlik olanlar söz başladılar yaymağa. Söz başladılar yaymağa ki, görürsən, özününkünü, əmsinin oğlunu, qohumunu, kürəkənini ağırdır, səfər ağırdır, çətindir deyə aparmır. Özününkünü Mədinədə saxlayır, hava istidir, çətindir, onu aparmır. Onu yerində saxlayır, onu çətinlikdən xilas eləyir, hamını aparır. Belə bir söhbət gəzdi Mədinədə. Həzrət Əliyə xəbər çatdı ki, belə sözlər deyilir, gəldi ağladı. Ya Rəsulallah, məni qadın və uşaqların içində buraxıb, məni niyə aparmırsan cihadə? Mən qadın uşağın içində qalacaq birisiyəmmi? Qüvvəsinin, imanının, sağlam vaxtının, yəni Həzrət Əlinin Həzrət Əli vaxtıdır, gənc vaxtıdır. Rəsulullah dedi ki, mən səni ailəmə qoruyucu, müdafiəçi olaraq saxlayıram. Baxın, əzizlər, incəliyə baxın. Mən səni ailəmə müdafiəçi olaraq saxlayıram. Rəsulullah ailəsindən kimdən qorumaq üçün saxlayırdı ailəsini? Həzrət Əlini öz ailəsini və müsəlmanları qorumaq üçün, kimdən qorumaq üçün saxlayırdı? Əzizlər, hamımız bilirik, Mədinədə döyüşə çıxmayan, Quran ayələri təsdiq, yəni Quran ayələri ilə bilinən şeylərdir. Təbuk səfərinə çıxmayan münafiqlər var idi. Əlimizə fürsət düşüb, Rəsulullah çox təhlükəli bir hərbə gedib, qayıdacaq, qayıtmayacaq bilinməz. Müsəlmanlar 30 minlik bir Rum ordusunun əlindən sağ gələcək, gəlməyəcək bilinməz. Gəlin biz də burada ailə əfradını aradan qaldıraq, məsələ həll olsun. Bu təhlükənin qarşısını ala bilmək üçün Həzrət Əli lazım idi. Bəli, ona görə də Rəsulullah münafiqlərdən müsəlmanları müdafiə eləmək üçün apardıq orduya bərabər bir şəxsi Mədinədə təhlükəsizliyi təmin eləmək üçün saxlayırdı. Başqa birisi onu əvəz eləyə bilərdimi? Mümkün deyildi. Başqa birisinin o təhlükəli ana gücü çatacaq deyildi. Orada Həzrət Əli onu müdafiə edə bilərdi. Bəli, əzizlər, Rəsulullah Həzrət Əliyi onda dedi ki, sən mənə nisbətdə Harunun Musaya nisbəti olmağı istəmirsənmi? Vallahi, əgər o gün elə deyənlər, öz qohumunu aparmadı, burada saxladı deyənlər, sonra da sözü çevirdilər, ümmətin arasına belə bir ses aldılar ki, aparmadı, ona görə ki, öz yerində neynədi? Vali təyin eləmişdi. Nədir? Müsəlmanlar bir-birini didsin. Bəli, əzizlər. Rəsulullah sallallahu aleyhi və səlləm bu çətinlik vaxtı ordusunla yola çıxdı və Həzrəti Əli də Mədinədə onun valisi olaraq qaldı. Bunlardan Rəsulullah öz ordugahını Mədinənin kənarında Səniyyətül Vəda təpəsi deyilən təpədə qurmuşdu. Abdullah İbn Ubey İbn Səlul münafiqlərin rəisi də müstəqil bir ordugah qurmuşdu. Güya ki, Rəsulullahla birlikdə bu da hərbə gedəcək. O da başqa bir yerdə bir ordugah qurmuşdu. Rəsulullah çıxandan sonra bunlar qatillər Mədiniyə gəldilər. Rəsulullah yola çıxandan sonra bunlar qatillər Mədiniyə gəldilər. Qissə çox uzundur, söhbət çox uzundur, əzizlər. Bəziləri gəldi, icazə istədi, Rəsulullah icazə verdi. Sırf getməmək üçün bəhanə tapdılar, Rəsulullah onlara icazə verirdi. Amma müsəlmanlardan imanında və ixlasında şübhə olmayan şəxslərdən eləsi olurdu, gəlir, ya Rəsulallah, biz də gedək. Deyirdi, sizə aparacaq bir şeyim yoxdur, yeməyinizi verə bilmirəm, minək verə bilmirəm, yol uzaqdır, sizin piyada gedib gəlmənizi mən təmin edə bilmirəm, təminat verə bilmirəm. Ağlıya, göz yaşı tökə-tökə geri qaydırdılar ki, özlərinin bir mal mülkü yoxdur, bunlar da geçsinlər deyə. Bunların arasında 4 nəfər var idi, əzizlər. 4 nəfər. Bu 4 nəfər kimin arasında idi? İxlaslı müsəlmanların arasında. Bunların imkanı da var idi, silahları, yeməkləri, təminatları var idi. Amma bunlar Rəsulullah sallallahu aleyhi və səlləmlə döyüşə çıxmadılar. Getmədilər Təbuka. Səbəb
Səbəb, bax, həmin bu hədisimizdə Kəb ibn Malik, Allah ondan razı olsun, bunu izah eləyir. Bunlar 4 nəfər kim idi? Hədisimizi rəvayət eləyən Kəb ibn Malik, Murarə ibn Rəbi, Hilal ibn Ümeyyə, bir də İbn Xeysəmə deyilən adam. Bu 4 nəfər sahabə, Allah onlardan razı olsun, Rəsulullahın ordugahından geri qalırlar, getmədilər. Bu gün gedərəm, sabah gedərəm, bu gün hazırlaşaram, sabah hazırlaşaram. İnşallah onu ətraflı hədisdə oxuyacaq. Nə gördü əzizlər? İbn Xeysəmə, Rəsulullah çıxdı, getdi. İbn Xeysəmə deyilən adam bir gün gəldi ailəsinə, evinə. Gəldi ki, xanım evi süpürüb, təmizləyib, suluyub, ev sərin, gözəl bir süfrə salıb, özü də saçını başını darıyıb. Getdi o birisi xanımının yanına. Baxdı, o birisi xanım da eyni şey eləyib, evi süpürüb, səliqə səhmana salıb, evi sərinlənib, saçını başını darıyıb. Belə baxdı, öz-özünə dedi və and içdi. Rəsulullah sallallahu aleyhi və səlləm yolda, məşəqqətdə, günün altında, mən də burada kölgədə, rahatlıqda, xanımlarımın yanında. Mən sizin yanınıza daxil yəni evə daxil olmayacam, Rəsulullahın yanına çatmamış, and içdi. Gedib Rəsulullahın yanında, Rəsulullahın çatmamış, sizin evinizə daxil olmaq özünə haram elədi. And içdib daxil olmayacaq. Mindi atına, yola düşdü. Yolda gəldi, Təbukda Rəsulullah ordugah qurub. Təbukda artıq Rəsulullah ordugahını qurub, gəldi Təbukda çatdı. Təbukda çatdı və Rəsulullaha izah elədi ki, ya Rəsulullah, belə, mən gerdə qalmışdım, məni üzürü say, gəlmişəm. Məni üzürü say, gəlişimi ya qəbul elə, məni geri qaytarma. Rəsulullah dedi, sənin bu gəlişin sənin üçün xeyir oldu. Və onun üzrünü qəbul elədi və orduya qarışmağına icazə verdi. Əbu Zər-il Ğifari, əzizlər, tərcümə halında danışanda demişdik. Qoşun gedir, arada baxırsan ki, bir nəfər qalır. Rəsulullaha deyirlər ki, ya Rəsulullah, filan kəs gerdə qaldı. Rəsulullah deyir ki, qoyun qalsın. Əgər xeyirlidirsə, gələcək, qoşulacaq. Yox, xeyri döysə, onsuz da qopdu getdi, bizdən nə yaxşı. Və Əbu Zər-il Ğifarinin dəvəsi yoruldu. Gedə bilmir artıq. Əbu Zər-il Ğifari də gerilədi. Dedilər, ya Rəsulullah, Əbu Zər-il Ğifari də gerilədi. Rəsulullah dedi ki, eybi yox, qoy geriləsin. Əgər xeyridirsə, gəlib qovuşacaq, xeyri döysə, onsuz da gerilədi. Təbuka çatdılar, bir də baxdılar ki, bir nəfər gəlir. Baxdılar uzaqdan, ya Rəsulullah, bir nəfər piyada gəlir, dedilər. Rəsulullah Aleyhisselatü Vesselam dedi ki, Əbu Zər olmaya. Biraz yaxınlaşanda tanıdılar, ya Rəsulullah, həqiqətən Əbu Zərdir. Rəsulullah onda buyurdu ki, Rəhimallah Əbə Zər. Allah Əbu Zərrə rəhm eləsin. Tək gəldi, tək iman elədi, tək də həşr olunacaq. Tək öləcək, tək də həşr olunacaq. Tək iman elədi, tək öləcək, tək də həşr olunacaq. Beləzidər. Və bu hadisələrin içində Kəb ibn Malik öz əhvalatını rəvayət edir hədis-i şərifdə. Hədisimizi oxumağa başlayaq inşallah. An Abdullah ibn Kəb ibn Malik. Abdullah ibn Kəb ibn Malik deyir. Səmi'tu Kəb ibn Malik radiyallahu anhu yuhaddisu bi hadisi hina təxəlləfə an Rasulullah sallallahu aleyhi və səlləm fi qəzbəti Təbuk. Hədisi rəvayət eləyən o Abdullah dediyimiz Kəb ibn Malikin oğludur əzizlər. Yəni oğlu atasından rəvayət eləyir. Və deyir ki, atam, yəni Kəb ibn Malik Rasulullah sallallahu aleyhi və səlləmin Təbuk qəzvəsində mütəxəllifin dərlər, yəni hərbə çıxmayanlardan idi. Və Kəb deyir, qalə Kəbun, ləm ətəxəlləf an Rasulillah sallallahu aleyhi və səlləm fi qəzvətin qəzəhə qat. Kəb ibn Malik deyir ki, Rasulullah sallallahu aleyhi və səlləmin heç bir döyüşündən geri qalmamışdım. Yəni, heç bir döyüşündən
iştirak eləməkdən geri qalmamışdım. Yəni, hər bir döyüşdə Rəsulullah sallallahu aleyhi və səlləmin iştirak etmişdim. İllə fi qəzvəti Təbuk. Təbuk hərbindən başqa. Qeyrə ənni qad təxəlləftu fi qəzvəti Bədirin. Bir də Bədir hərbində iştirak eləməmişəm. Və ləm yuaqab əhədun təxəlləfə anhu. Bədir hərbində iştirak eləyənləri və eləməyənlər məsələsi yox idi. Yəni, bir insan Bədir hərbində iştirak eləməyibsə, o adamı qınamazdı heç kəs. İnnəmə xaracə Rasulullah sallallahu aleyhi və səlləm vəl-muslimunə yuridunə iyrə Qureyşin həttə cəməallahu teala beynəhum və beynə aduvihim alə qeyri mi'ad. Nə üçün Bədir hərbinə çıxmayanları heç kəs qınamazdı? Səbəb nə idi? Niyə görə Bədir hərbinə çıxmayanlar qınanmırdılar? Onu Kəb ibn Malik deyir. Çünki Rəsulullah sallallahu aleyhi və səlləm döyüşmək niyyətindən çıxmamışdı. Sadəcə Qureyşin Suriyadan, Şamdan gələn karvanının qabağını kəsib, Məkkədə müsəlmanların əlindən alınmış mala qarşılıq, hicrət eləyənlərin malını əlindən almışdılar ha. Bu da o mala qarşılıq onların malını əlindən almaq üçün çıxmışdı, döyüşmək üçün çıxmamışdı. Ona görə Allah Taala sonra döyüşü neynədi? Sonra Allah Taala döyüşü təqdir elədi. Heç kəs döyüşmək niyyəti yox idi. وَلَقَدْ شَهِدْتُ مَعَ رَسُولُ اللّٰهِ صَلَّى اللّٰهِ عَلَيْهِ وَسَلَّمْ لَيْلَةَ الْعَقَبَةِ حِينَ تَوَاثَقْنَ عَلَى الْإِسْلَامِ Aqaba beyyəti bilirsiniz, əzlər Məkkədə olub və Mədinəlilərin ilk birinci beyyətidir. Rəsullahla iman, İslam və Rəsullahı qoruma haqqında beyyətləridir. Orada iştirak eləmişəm deyir. وَمَا أُحِبُ أَنَّ لِي بِهَا مُشَاهِدْ Bədir. Məşhədi Bədir. وَإِنْ كُنْتُ بَدْرٌ əzkara finnəsi minhə. Bəli, Bədirdə də istəyərdim ki, deyir, mənim adım olsun, yəni iştirak eləmiş olum, amma o olmayıbdır. Və kənə min xəbəri Hinə təxəlləftu an Rasulillah sallallahu aleyhi və səlləm fi qəzvəti Təbuk. Ənni ləm əkun qat əqva və lə əysərə minni həttə təxəlləftu anhu fi tilkəl qəzvə. Sizə deyir, ondan danışım ki, Rəsulullah sallallahu aleyhi və səlləm döyüşlərə çıxarkən, təbii, hər kəsin bir ehtiyatı olmalıdır. Təbukda olduğu qədər çox imkanım heç bir döyüşdə olmamışdı. Uhud hərbinə çıxanda mı, digər hərblə, hansısa bir hərbə gedəndə müəyyən ehtiyacım var idi. Amma Təbuk hərbinə çıxılacaq zaman ehtiyac deyə bir şey hiss eləmirdim, deyir Kəb ibn Malik. Vallahi, mə cəmə'tu qabləhə rahiləteyn qat. Həttə cəmə'tu fi tilkəl qəzvə. And içir, deyir, vallahi, heç bir döyüşə 2 minək hazırlamamışdım. Heç bir döyüş üçün 2 minək hazırlamamışdım, amma Təbuk səfəri üçün 2 minək hazırlamışdım. وَلَمْ يَكُنْ رَسُولُ اللّٰهِ sallallahu aleyhi və səlləm yuridu qəzvətən illə varra bi qeyrihə həttə kənə tilkəl qəzvə. Resulullah sallallahu aleyhi və səlləm heç bir qəzavata açıq-aşkar getməzdi. Təbuk səfərindən başqa. Yəni, bayaq dediyimizi Kəb ibn Malik deyir. Heç bir səfərə açıq-aşkar getməzdi, amma Təbuk səfərinə açıq gedəcəyini elan eləmişdi. Fəqazahə Rasulullah sallallahu aleyhi və səlləm fi harrin şədid. Rasulullah şiddətli istilər zamanı Təbuk səfərinə yola çıxdı. وَاسْتَقْبَلَ سَفَرًا بَعِيدًا وَمَفَازًا وَاسْتَقْبَلَ عَدَدًا كَثِيرًا. Uzaq yola suyun az vaxtı, istilər, yağış az yağan vaxtlar, su ehtiyatı zəif, Rəsulullah belə bir zamanda çıxdı. Və çox sayda əskərin qarşısına gedirdik və çox sayda da əskər toplaşmışdıq. فَجَلَّ لِلْمُسْلِمِينَ أَمْرَهُمْ لِيَتَحَّبُوا اُهْبَةَ غَزْوِهِمْ. Ona görə Rəsulullah insanlara bəri başdan xəbərdarlıq edirdi ki, yolumuz uzaqdır, yükümüz çətindir, döyüşəcəyimiz say çoxdur, ona görə yaxşı hazırlaşması üçün insanların əvvəlcədə nədir? Xəbər vermişdir. فَأَخْبَرَهُمْ بِوَجْهِهِمَ الَّذِي يُرِيدُ. Həmçinin gedəcəyi yolu da dediyimiz kimi demişdir. وَالْمُسْلِمُونَ مَعَ رَسُولُ اللّٰهِ sallallahu aleyhi və səlləm kəsirun وَلَا يَجْمَعْهُمْ كِتَابٌ حَافِظٌ يُرِيدُ بِذَلْكَ الدِّيوَانِ. Və deyir ki, o dövrdə, yəni Təbuk səfərinə
o qədər çox sayda əshab yığılmışdı ki, bir adam oturub onu siyahıya alsa, bacarmazdı. Yəni, bu öz dövrləri üçün, çox sayda insanları bildirmək üçün nədir? Bəlağətli bir sözdür. Yəni, sayın çoxluğunu bildirmək üçün biz də deyir, sayı sambalı yox idi. Sayı hesaba gəlməzdi. Yəni, bu sayda çox insan Təbuk səfərinə çıxıbdır. Qalə Kəab. Kəab davam edir. Fəqallə rəculun yuridu ən yətəqayyəbə illə zannə ənnə zəlikə səyəxfə bihi mə ləm yənzil fihi vahyun minallah. Çox az sayda insan gerdə qalmağı düşünürdü və düşünürdü ki, qorxurdu ki, Allah bunu gizlətməyəcək, yəni açacaq. Niyə gizlənmə səbəbindir? Açacağından deyir, insanlar ehtiyat edirdilər. Və qəzə Rasulullah sallallahu aleyhi və səlləm tilkəl qəzvə hinə tabət əth-thimər və zilal. Fəinnə iləyhə əsğaru fəənə iləyhə əsğar. Resulullah sallallahu aleyhi və səlləm bayaqda dediyimiz kimi əzizlər, meyvələrin yetişib kölgənin sıxlaşdığı vaxt çıxdı. Yəni, bayaq dedik ki, ərəb o dövrdə, meyvənin, ağacın o dövründə nə eləyərdi? Evindən, bağçasından getməyi istəməzdi. Mən də, yəni Kəb ibn Malik deyir ki, mən də meyvənin, ağacın o vaxtı bağçamda oturmaqdı, həddən çox sevirdim. Yəni, mən də o mövsümün o anını öz evimdə olmağı çox sevən insanlardan idim. Fətəcəhhəzə Rasulullah sallallahu aleyhi və səlləm vəl muslimunə mə'ahu. Və müsəlmanlar və Rasulullah döyüşə hazırlaşdılar. Və tahfiqtu əğdu likey ətəcəhhəzə mə'ahu. Fəərci'u və ləm əqdi şeyən. Və əqulu fi nəfsi ənə qadirun alə zəlikə idə ərəddu. Hamı hazırlaşır, hamı ehtiyatını görür. Mən də deyir, hazırlaşıram və öz-özümə deyirəm ki, onsuz da imkanım var. İstədiyim zaman yüklədim, yola çıxdım. Yəni, əhəmiyyət vermirəm. Əhəmiyyət verməməyin də səbəbi nədir? Düşünürəm ki, hər şeyim var. Nədir? Yük evdə hazır. İstədiyim 2 dənə minəkdir, yüklədim, yükümü belinə bağladım. Ya Allah, Resulullahla birlikdə çıxdım. Özümü arxayın salıram. Niyə? Əlimdə imkanım var ona görə. Fələm yəzəl yətəmədə bi. Və bu şəkildə davam edirəm. Hətta istəmərrə bin nəsəl ciddu fəəsbəhə Rasulullah sallallahu aleyhi və səlləm qadiyən vəl muslimunə mə'ahu. Bu şəkildə davam elədim o vaxta qədər ki, Rasulullah çıxdı yola. Və müsəlmanlar da onunla birlikdə çıxdılar. وَلَمْ əqdi min cihəzi şeyən. Mən də hələ yol hazırlığımdan heç nəyi hazırlamamışam. Yəni, ikisini bir yerə yığmamışam. ثُمَّ غَدَوْتُ فَرَجَعْتُ وَلَمْ əqdi şeyən. Biraz bir müddət keçdi, gənə eyni şey. Yəni, kölgəsində oturur, gözləyir, bir şey hazırlamır. فَلَمْ يَزَزَلْكَ يَتَمَدَبِي حَتَّى أَسْرَعُوا وَتَفَارَتَّ الْغَزِفِ. Axır deyir, getdilər, uzaqlaşdılar, gözdən itdilər, mən də heç nə eləmədim. فَهَمَّمْتُ أَنْ أَرْتَحِلَ فَأُدْرِكَهُمْ فَيَا لَيْتَنِ فَعَلْتُ. Onlar getdilər, uzaqlaşdılar, bir müddət keçəndən sonra arada bir düşünürəm ki, yola çıxım, gedim arxadan çatım. Düşünürəm deyir bunu ki, bugün çıxım, gedim arxadan çatım, sabah çıxım, gedim arxadan çatım və sonra deyir ki, kaş ki elə eləyiydim. Fəyə leytəni fəaltuhu. Kaş ki sonra çıxıb arxalarınca çataydım. Thumma lam yuqaddar zalika li. Sonra bu da mənim üçün təqdir olunmadı. Yəni getmədim arxalarınca. Fatafiqtu iza kharajtu fi'n-nas ba'da khuruj Rasulullah sallallahu əleyhi və səlləm yahzunni anni la ara li usvatan illa rajulan maghmusan alayhi fi'n-nifaq. Bu dəfə deyir, çıxıb Mədinədə küçələri gəzirəm. Özümə tay bir insan görmürəm Mədinə küçəsində. Nə mənada? Burada təkəbbür mənası deyil. Yəni, Mədinə küçələrini gəzirəm, Mədinə küçələrində münafiqdən başqa bir insanla rastlaşmıram. Yəni, adınla bəlli münafiq, tanınan münafiqlərdir Mədinədə, başqası yoxdur. Bunu görürəm deyə, düşüncə məni aparır. Əv rəculən mimmən əzərə Rəsulullah. Ya da Rəsulullahın icazə verdiyi insanları görürəm.
minə duafə. Hansı o insanlar ki, zəif bayaq dedik, gəlir kömək istəyir, deyir, verəcək, mindirəcək bir şey yoxdur, yola verəcək sana yeməyim yoxdur, silah yoxdur. Zəif, xəstə, kasıb, yəni həddən artıq kasıblar, bunlar qalıb Mədinədə. Və ləm yəzkurni Rasulullah sallallahu əleyhi və səlləm hətta bələğə Təbuk. Rasulullah əleyhissalatu vesselam deyir, yol boyu mənim haqqımda bir söz soruşmayıb. Kəb necə oldu, Kəb neynədi, hara get? Kəb haqqında Rasulullahın ağzından söz çıxmır. Və huvə cəlisun fi qavmit bi Təbuk. Təbukda ordugah qurulub, Rasulullah əshabından oturub, soruşur. Mə fəalə Kəb ibn Malik. Kəb ibn Malik hara getdi, neynədi, nə oldu adam? Fəqalə rəculun min bəni Səlimə. Bəni Səlimə qəbiləsindən bir nəfər dedi. Ya Rasulallah, həbəsəhu burdah və nazara fi utfihi. Ya Rasulallah, işi gücü, yəni nəfsi, büründüyü əbası həbs elədi və sağına soluna baxdı, yəni kinayə. Çıxmadı. Fəqalə ləhu Muaz ibn Cəbəl. Muaz ibn Cəbəl dedi həmin adama, yəni ya Rasulallah, sağına soluna baxdı, əbasına büründü, məni görən yoxdur, getmədim. Yəni nə deməkdir bu? Yəni adam tələsir, Kəb ibn Malik haqqında da nifaq hökmü kəsmək istəyir. Kim buna cavab verir? Muaz ibn Cəbəl, Rəsulullahın əshabı arasında, Rəsulullahın sağlığında fətva vermək ixtiyarına sahib olan elm sahibi Muaz ibn Cəbəl. Bi'sə mə qultə. Nə pis söz dedin sən? Vallahi ya Rasulallah, mə alimnə aleyhi illə xeyra. Allaha and olsun ey Allahın Rəsulu, biz Kəb ibn Malik haqqında xeyirdən başqa bir şey bilmirik. Yəni onu nifaqla ittiham eləmək olmaz. Fəsəkətə Rasulullah sallallahu aleyhi və səlləm. Rasulullah heç bir cavab vermədi. Fəbeynəhu və alə zəlikə ra'a rəculən mubidən yəzulu bihi əs-sarab. Bu əsnada Rasulullah sallallahu aleyhi və səlləm və yaxud əshabı üfüqdə sərabı, sərab dediyimiz ruslar ona miraj dər. İlğım deyirik biz öz Azərbaycan dilində ona. Baxırsan, asfaltda su görünür, su zad yoxdur. İlğım deyirik ona biz, ərəb dilində sərab deyir. Səhrada o sərab çox böyük görünər və bir də deyir, baxdıq ki, sərabı, ilğımı bir nəfər, yəni bir qaraltı kəsdi, gəlir. Fəqalə Rasulullah sallallahu aleyhi və səlləm. Rasulullah da görür, gəlir adam, ilğımı kəsib gəlir. Kun əbə xeysəmə. O Əbu Xeysəmə olmasın. Fəizə huvə Əbu Xeysəməl əl-Ansari. Biraz yaxınlaşanda baxdılar ki, hə, doğrudan da o gələn Əbu Xeysəmə əl-Ənsaridir. Yəni Mədinədən olan Əbu Xeysəmədir. Və huvəl-ləzi təsəddəqə bisa'i təmrin xinə ləməzəhu əl-münafiqun. Hə, bu o Əbu Xeysəmədir ki, münafiqlər onun haqqında danışanda bir sağ xurma sədəqəsi vermişdi. Qalə Kəb, Kəb davam edir. Fələmmə bələğəni ənə Rasulullah sallallahu və səlləm təvəccəhə qafilən min Təbuk hadarəni bəthi. Elə ki, eşitdim ki, Rasulullah artıq Təbukdan geri qayıdır. Əzizlər, Rasulullah Təbukda döyüşmədilər. Yəni, getdilər, düşərgə qurdular. 10 gündən çox, 10 gün və bir neçə gündə əlavəsi var. Yəni, qaldılar, gözlədilər, Rumullar əskər dağıldı, döyüş olmadı, qayıtdılar, geri gəldilər. Geri gələndə, Kəb ibn Malik deyir ki, qayğı məni götürdü. Fətəfiqdu ətəzəqqaru əl-kəzib. Başladım, deyir, bir yalan uydurub danışmağa. Ki, Rəsulullah gələndə bir yalandır, danışaram. Əvvəs-salam canımı qutararam. Və əqul bimə əxrucu min səxatihi qadən və əstə'inu alə zəlikə bi kulli zi ra'in min əhli. Düşünürəm ki, yalanı uyduracam, Rəsulullaha deyəcəm və Rəsulullah aleyhissalatü vəssələm bununla məni bağışlayacaq, mənə qəzəblənməyəcək. Ona görə ailə əfradıma, qohumlarıma məsləhətləşirəm. Rəsulullaha nə deyim deyə. Əzizlər, fələmmə qilə İnnə Rasulullah sallallahu aleyhi və səlləm qad zallə qadimən zəhə annil batil həttə ərəftə ənni lən əncüvə minhu şeyən bi şeyin əbədən fəəcmə'tu sıdqi.
Elə ki, Rəsulullahın Mədiniyə çatması xəbəri gəldi, qəlbimdən o bütün o şeytan vəsvəsələri çıxdı və qərarımı verdim. Rəsulullahın yanında doğruyu söyləməkdən başqa bir şeylə üzür sahibi olmayacaq. Bu qərarı verdim. Bəli, əzizlər, dərsimizin vaxtı burada bitdi, namazın vaxtı çatdı. İnşallah Allah nəsib eləyərsə, qaldığımız yerdən dərslərimizi davam eləyəcəyik. Subhana rabbika rabbil izzati amma yasifun və selamun alel murselin velhamdülillahi rabbil alamin. Lillahi Teala'l Fatiha.